Гарантии. Rusiya prezidenti Vladimir Putin kimdir? Putin kiçik bir bina evində böyüyüb. Anası fabrika işçisi, atası dənizaltı donanmasında vəzifədə idi. Vladimir Putin insanlarla sağlam ünsiyyət qurmaqda çətinlik çəkirdi. Nə işində, nə də şəxsi həyatında gözə çarpacaq uğurlar qazana bilmirdi. Dövlət Təhlükəsizlik Komitəsində polkovnik leytenant rütbəsindən irəli gedə bilməyən Putinin gələcəyi parlaq görünmürdü. O adətən səhər yeməyindən sonra idmanla məşğul olurdu. Yaxınlarının dediyinə görə o Rusiyanın gələcəyi ilə bağlı qərarların çoxunu üzərkən verir. Adi günlərdə isə hovuzdan çıxandan sonra idman zalına keçir. Velosiped sürməyi və qaçış aparatını sevmir. Əsas hobisi ağırlıq qaldırmaq idi. Xəbər kanallarına baxaraq gündəmlə maraqlanır. Görüşmək istəyən nazirlər, bürokratlar qapısında növbəyə dururlar. 2-3 saat gözləmək adi hal sayılır. Putinin iş otağında stolun üzərində nə kompüter, nə də televizor olur. Dövlət nümayəndələri stolun ətrafına toplaşaraq ölkə başçısını məlumatlandırırlar. İclas zamanı müasir texnologiyadan deyil, Sovet dönəmindən miras qalan prinsiplərdən və qayda-qanunlardan istifadə edilir. Ona ən yaxın olan Koni adlı qara labrador itidir. Dövlət başçısının əhvalına görə davranan Koni bəzən ona üsyan da edir. Vladimir Putin ən çox 1-ci Pyotrun həyatı və həmin dövrə əhatə edən tarixlə maraqlanır. İddialara görə Vladimir Putinin 3 dublyoru, yəni oxşarı var və onlardan təhlükəsizlik üçün istifadə edilir. Onun xarici səfərləri zamanı oteldə təxminən 200 otaq tutulur. Kəşfiyyat xidməti lazımi yoxlamaları bir ay öncədən aparır. Yataq və hamam dəstləri Rusiyadan xüsusi mühürlü şəkildə aparılır. Otağa yalnız şəxsən dövlət başçısı girə bilər. Səfərlər zamanı aşpazlarla bərabər ofisiantlar və təmizlik xidmətçiləri də gedir. Onun ən böyük qorxusu isə zəhərlənməkdir.